Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Şamaxı rayon Göylər kənd sakini İsmail Aqil Əvəzənoğlu. Mən bu video müraciətimlə ölkə rəhbərimiz İlham Əliyev cənablarından, birinci vicə prezidentimiz Mehriban xanım Əliyevadan, Ədliyyə naziri Fikrət Məmmədovdan kömək istəyirəm. Vətəndaşın vətəndaşa borcu ilə bağlı İsmaili rayon məhkəməsi 2017-ci ilin mart ayında qərar çıxardı. 2017-ci ilin mart ayında qərarın çıxmasına baxmayaraq, bugünə qədər İsmaili rayon icra şöbəsinin rəisi Talih müəllim bugünə qədər məni gec-gəl yollarda qoyub süründürür, hər dəfə bir bahanə ilə alladıb yola verir. Mən məcbur qalıb mart ayında, 2019-cu ilin mart ayında prezidentimizə, ölkə başçımıza, Ədliyyə Nazirliyinə məktubla müraciət etdim. Bu müraciətdən 10-15 gün keçdikdən sonra Talih müəllim zəng edərək, dəfələrlə zəng edərək mənə bildirdi. Yəni, əvvəl xahiş etdi, mənim şikayətçi olmadığımı, təcil olaraq Ədliyyə Nazirinə teleqrama vurmağı məndən istədi. Mən də 2 il boyunca Talih müəllimdən mənim ona etdiyim xahişləri necə yerinə yetiribsə, mən də onun xahişini o forumda yerinə yetirəcəyimi bildirdim. Və bu dialoqumuzdan əsəbləşərək Talih müəllim növbəti dəfə mənə zəng edib artıq hədə-hərbə etdi. İndi ki, sən teleqramanı vurmursan, sənə ödəniş, ümumiyyətlə sən görəcəksən necə olacaq, ümumiyyətlə sənə ödəniş filan olunmayacaq. Və mən məcbur olaraq təzədən bu müraciətimi edirəm. Ölkə prezidentimizin dəfələrlə məmurlar haqqında dediyinə mən özüm şahid olmuşam. Məmurlar xalqa xidmət etməlidir. Özlərin onlardan yuxarı tutub, yuxarıdan aşağı olaraq baxmamalıdır. Amma görünür, hələ belə məmurlar var ki, oturduqları kreslonu onları atasından qaldığını hiss edirlər, hesab edirlər və xalqa həqiqətən yuxarıdan aşağı baxaraq onları mənim günümə salırlar. Yəni, məhkəmənin qərarı mənim əlimdədir bu günləri. 2 il bundan qabaq çıxıb bu qərar. 2 il bundan qabaq çıxmasına baxmayaraq, cavabdeh tərəfi hələ bu, elə bil ki, icra qrupu olsun ki, bir dəfə də görməyib. İndi ortalıqda hansı neqativ məsələlər var, mən onları bilmirəm və xahiş edirəm, mənə köməkli göstərəsiniz.